Xəbər verdiyimiz kimi İsmayıllıda bir sayılı uşaq bağçasında tərbiyəçi körpəni vurub. Qısa müddətdə geniş rezonans doğuran bu hadisə sözü gedən bağçanın sosial şəbəkə hesabına da diqqət çəkib. Bağçanın səhifəsində mütəmadi paylaşılan uşaqların yemək yeməsi ilə bağlı görüntülər müzakirələrə səbəb olub. Sosial şəbəkə istifadəçiləri həmin videolarında elə yayılan görüntüdəki şəraitdə uşaqlara təcavüz tətbiq edilərək çəkildiyini iddia ediblər. Uşaqların qorxaq, ürkək baxışları da diqqətdən yayılmayıb. Bugün axşam saatlarında isə bağçanın sosial şəbəkə hesabından paylaşımlar silinib. Əvvəlcə uşaqların yemək yediyini əks etdirən görüntülər yoxa çıxıb, sonradan isə bütün paylaşımlar silinib. Qeyd edək ki, məsələnin ictimailəşməsindən sonra körpələr evi uşaq bağçasının tərbiyəçisi Baxışova Zülfiyə Ədalət qızı ilə bağlanmış əmək müqaviləsi ləğv edilib. Əlavə məlumat veriləcək.